Rusiyanın baş naziri Mikhail Mishustin Kırım körpüsündə baş verən partlayışla bağlı hökumət komissiyasının yaradılması barədə fərman imzalayıb. Astabakum TASA istinadan xəbər verir ki, bu barədə Kremlindən bildirilib. Bundan başqa dövlət qurumlarından qeyd edilib ki, mövcud duruma baxmayaraq Kırıma yanacaq təminatı davam edəcək. Kırıma hərəkət edən qatarlara bilet satışı dayandırılıb. Astabakum xəbər verir ki, bu barədə Rusiya dəmir yolları bildirib. Məlumata görə Kırım və Krasnodar arasında əlaqələrini təmin etməkdən ötürü 4 yaxud və 5 bələdən istifadə olunacaq. Rusiya Fövqəladə Hallar Nazirliyindən isə bildirib ki, Kırım körpüsündə partlayış zamanı dizel yanacağı olan qatarda baş verən yanğın söndürülüb. Ölkənin Nəqliyyat Nazirliyi partlayış nəticəsində körpüyə dəymiş ziyanı, bərpa işlərinin həzmini və bunun üçün lazım olan zamanı qiymətləndirməyə başladıqlarını elan edib. Bundan başqa Kırım körpüsünün oktyabrın sonuna daş bağlandığı açılanıb. Rusiya Prezidenti Vladimir Putin Kırım körpüsünün partladılmasını araşdırmaq üçün Hökumət komissiyasının yaradılması barədə göstəriş verib.